Ay bacı. Diyetanın təzə növünü öyrənmişəm. Az bəs deyil. Nə yeyirsən, ye, bir dənə çörək yemə. Elə. Hə, çörəyi yığışdırmaq lazımdır. Qətiyyən yeməmək. Bacı, mən yığışdırmışam da çörəkdə. Oradan. Bax, nə aşla, nə makaronla, nə xingəllə, nə o yarpaq xingəlinlə mən çörək yem. Ay bacı, məni demirsən. Bilirsən nə vaxtdan çörək yemirəm? Nə vaxtdan? Bax, sonra dönər, lahmacun, pizza, piraşkı. Bunların heç birini çörəklə yemirəm. Piraşkıyı da. Amma qabaq piraşkını çörəyin arasına qoyub kotlet kimi yeyirdim. Yadıma gəlir də bacı. İndi də yemirəm, yemirəm bacı. Bacı, amma sağ qurban olum. O səhər ki, bacı, pomidor yoğurtda qazın üstündən lılıq pişir ha. Ay bacı. Ondaki o çöreği ki onun içine bile ısladırsan, bile fırlatırsan, bile yığırsan bu çöreğin içine.